Salam əziz dostlar, hörmətli poeziya, şeir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz, hörmətli, çox dəyərli həmvətənlər, yurtdaşlar. Həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağyevin YouTube'da İlqar Umutlu kanalında xoş gördük sizləri. Əziz dostlar, bu sizlərlə kanalımızda 2510-cu görüşümüzdür. Bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə yeni, maraqlı, dövrümüzə, zəmanəmizə uyğun fəlsəfi məzmunlu şeirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli sözlər, deyimlər yazaraq təqdim etməyə çalışıram. Əgər təqdim etdiyim bu şeirlərin sizlərə faydası toxunursa, demək ki, hələ ki yazmağa, oxumağa və dinləməyə dəyər. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Tağyev İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlar, bu dəfə də sizlərə Put, Əfsanə, Yalan, Gəldi, Gedər, Fani Dünya haqqında yazdığım şeirlər silsiləsindən bir şeir təqdim etməyə çalışacağım. İnanıram ki, bu şeiri də bəyənəcəksiniz. Sizlərə təqdim etmək istədiyim şeir belə adlanır. Soruşma dünyaya nöş gəlib insan. Şair deyir, bu dünya fanidir, gəldi gedərdir. Həyat gah sevincdir, gah qəm kədərdir. Dünya özü boyda dünya qədərdir. Qalacaq dünyada yaxşılıq, ad, san. Soruşma dünyaya, nöş gəlib insan. Sanki əfsanədir, putsdur, nağıldı. Hərdən talan oldu, ustu, dağıldı. İnsanı idarə edən ağıldı. Ağılsız insana nə lazım atsan, soruşma dünyaya, nöş gəlib insan. De necə yaranıb bu ahiləri, heç kimin bu işə çatmaz hünəri. İnsan yaranan o gündən bəri yaşayır dünyada yaxşılıq, ad, san. Soruşma dünyaya, nöş gəlib insan. Hərə bir inanca qulluq edəndir. Müxtəlif inanclar söylə nədəndir. İnsan bu dünyaya gəldi gedəndir. İtməsin heç zaman yaxşılıq, ad, san. Soruşma dünyaya, nöş gəlib insan. Cənnətlə cəhənnəm o dünyadadır. Bu dünya çox kiçik, sanki adadır. Ölüm bu həyata son əlvidadır. Qalacaq dünyada yaxşılıq, ad, san. Soruşma dünyaya, nöş gəlib insan. Ağlama, ağlatma məni də indi. Ruhum hərdən sustu, hərdən də dindi. Allaha sığınan milyondu, mindi. Hər kəs bu həyatda yazır bir dastan. Soruşma dünyaya, nöş gəlib insan. İnsan yoxdu bu dünyada əzəldən. Kim olubdu onu insan düzəldən. Şair yazar hərdən şeir, qəzəldən, insana yaraşar şərəfli atsan, soruşma dünyaya, nöş gəlib insan. Düşün bir, dünyada varlığın nədir? İnsanlar doğulur, yaşayır, gedir, dünya dayanmadan inkişaf edir. Soyuq məzara da ziynətdir insan, soruşma dünyaya, nöş gəlib insan. İnsan da insanı yıxır, sürüyür, yalan böhtan ayaq tutur, yürüyür. Bu dünyanı şər, xəyanət bürüyür. Çaqqallar oxuyur aslana meydan, soruşma dünyaya, nöş gəlib insan. Şair, demə bu dünyada təkəm mən. Məcburam ki, hər əzabı çəkəm mən. Bu dünyanın bütün yükün çəkən mən, qardaş qardaşına olubdu düşman, soruşma dünyaya, nöş gəlib insan.
Mast etmesin mincürmezen mey seni. Oynatmasın fələş çalan ney seni. Pivə, çaxı, araq eylər key seni. Soyuq məzara da ziynətdi insan. Soruşma dünyaya, nöşəli insan. Bu fani dünyada gözün qalmasın. Ye bağların barın, narın, almasın. Şair, şair yaz ürəkdə sözün qalmasın. Əbədi deyildir şan şöhrət, ad, san. Soruşma dünyaya, nöşəli insan. Əbədi deyildir şan şöhrət, ad, san. Soruşma dünyaya, nöşəli insan. Dumanlı dağların zirvədə qarı, şehrin kralıyam, söz xiridarı. Dostlar, dostlar unutmayın İlqarı barı. Şairdən qalacaq şərəfli ad, san. Soruşma dünyaya, nöşəli insan. Şairdən qalacaq şərəfli ad, san. Soruşma dünyaya, nöşəli insan. Nöşəli insan. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm. Minnətdarlığımı bildirəm əziz dostlar. Əziz dostlar, bəyəndiyiniz şiirləri like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Ruslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ salama, xoşça qalın.